Tamam, bu yeni videomuzda size 3. sınıf riyaziyat kitabında sayfa 86'daki tapşırılan izahını vereceğim. Sayfa 86'daki tapşırıqlar uzunluğunu ölçülməsinə ait tapşırıqlardır yenidən. Bu tapşırıqlarda artıq metr və kilometr çevrilmələrini öyrənəcəyik. Bildiyimiz kimi 1 kilometr 1000 metrdir və kilometrlə, belə deyim, kilometr ən böyük uzunluq vahididir. Yəni kilometrlə çox vaxt yolu ölçürlər, şəhərlər arası, qəsəbələr arası, rayonlar arası yolu verirlər. İndi birinci tapşırığın izahı ilə başlayaq. Bir hansı ölçü həqiqətə uyğundur? Ağacın hündürlüyü. Biz dedik ki, kilometr ən böyük uzunluq vahididir. 1 kilometr 1000 metrdir, 4 kilometrimiz də 4000 metrdir. Ona görə də ağacın hündürlüyü təbii ki 4000 metr ola bilməz. Ona görə də ağacın hündürlüyü olar 4 metr. Çarpayının uzunluğu. Yenə eyni şəkildə 2 kilometrimiz 2000 metrdir. Təbii ki, çarpayının uzunluğu 2000 metr ola bilməz. Ona görə də çarpayının uzunluğuna uyğun elə bir ki, ölçü 2 metrdir. Otağın hündürlüyü yenə eyni şəkildə 3 kilometrimiz 3000 metrdir. Ona görə də otağın hündürlüyü 3 metr olar. Keçək ikinci tapşırığa. Rəngli damaların yerinə elə ədədlər yazın ki, cəm 1 kilometr olsun. Deməli, biz qeydimizi qoyaq. Dedik ki, 1 kilometr 1000 metrdir. Deməli, biz 1000 metrə tamamlamalıyıq. 630 metrin üzərinə nə gəlsə 1000 edər. Bunun üçün də 1000-dən 630-u çıxırıq və bizə qalır burada 320 metr. Digərində 1000-dən 100-ü çıxıram. Deməli 900 metr olmalıdır. Şurasını çıxmayıblar. Aha, digərində 450 metrdir. 1000-dən 450 çıxanda olur bizə 550 metr. Bir sonrakında 320 ilə 240-ı toplayanda bizə verir 560 metr. 560-ın üzərinə nə gəlsə 1000 olar. 1000-dən 560-ı çıxırıq. Olur 440 metr. Metri yazıblar üzərinə. Aha, yenə 675 ilə 125-i toplayanda bizə verir 800. 1000-dən də 800-ü çıxdıqda olur 200 metr. Və sonuncu 550 ilə 50-ni toplayanda olur 600. 1000-dən də 600-ü çıxsam, deməli 400 metr əlavə etməliyəm. Keçək üçüncü tapşırıq. Uzunluğu 1 kilometr olan yol təmir üçün bağlandı. Yolun 400 metri artıq bərpa edilmişdir. Neçə metr yolda bərpa işi qalmışdır? Deməli, birinci planın quraq. Deməli, götürək ümumi 1 kilometr. Bak, ümumi yolda yaza bilərsiniz, yolda yaza bilərsiniz, necə rahat olsa. Aha. Bərpa edilmişdir. 400 metr. Qalmışdır. D sual nedir? Deməli, bir planlı məsələdir. Birinci ilə planımızda kitabda çıxmandı. Neçə metr yolda bərpa işi qalmışdır. Aha. Deməli, bizim 1 kilometrimiz, elə bu çevrilmə yaza bilərsiniz, bərabərdir 1000 metr. Deməli, 1000 metrin 400 metri bərpa olunmuşdursa, 1000-dən çıxaram 400-ü, qalar 600 metr yol. Deməli, cavabımız da olur. 600 metr yolda bərpa işi qalmışdır. Keçək dördüncü tapşırığa. Bura 3 yazmadım. Aha. İndi keçirəm dördüncü məsələmizə. Dördüncü məsələmizdə uzunluğu 1 kilometr olan qaçış zolağının üzərində hər 200 metrdən bir işarə çəkilmişdir. Qaçış zolağı üzərində neçə işarə var? Məsələni şəkil çəkməklə həll edin. Deməli, hər 200 metrdən bir işarə çəkilib. Aha.
Məsələni belə şəkilsiz həll etməyimiz mümkün deyil, çünki uşaqlar 3 rəqəmli ədədi hələ bölməyi bilmirlər. Şəkil çəkməklə. Deməli, hər 200-dən bir zolaqdır. Deməli, birinci zolağım çəkildi 200 metrdə. İndi ikinci zolağım növbəti 200-də çəkiləcək. Yəni 200 plus 200 növbəti zolağım çəkiləcək 400 metrdə. Elə bil ki, 200-200 irəliyə sayırıq. Bir növbəti zolağım artıq olacaq 600 metrdə. Növbəti oldu 800 metrdə. Və bir növbəti də çəkildi. Oldu 1000 metrdə. Deməli, biz zolağın üzərində 1, 2, 3, 4, 5 dənə işarə çəkmiş olduq. Keçək 5-ci tapşırığa. Verilmiş qayda ilə daha 4 addım davam edin. Aha, baxaq. 2 metr 80 santimetr. 4 metr, 5 metr, 20 santimetr. İndi baxaq. 2 metr 80 santimetrimiz olur 280 santimetr. Və bu 400 santimetrdir. Deməli, 400-dən 280-i çıxsam, ədədlər 120 santimetr. Yəni, 1 metr 20 santimetr artan sırayla düzülüb. Laf göstərək. Elə bir 4 metrdən çıxaq. 2 metr 80 santimetri. Uşaqlar görsün deyə yazıram. Bunu dəftərinizdə istəsəz yazarsınız, istəsəz yazmaya da bilərsiniz. Çıxsam 4 metrdən 2 metre çıxsam qalır 2 metr. 2 metrdən 80 santimetri çıxmaq üçün. 2 metrdən 1 metri götürürəm, 1 metr qalır. 1 metrim 100 santıdır. 100 santıdan da 80 santını çıxıram, qalır 20 santimetr. Deməli, bunu buradan 5-ci tapşırıq olaraq qeyd edək. Deməli, ədədlərimiz 1 metr 20 santı artan sırayla düzülüb. Deməli, növbəti ədədi tapmaq üçün 5 metr 20 santimetrin üzərinə gəlirik 1 metr 20 santimetri. Və nəticəmiz olur. Metrlə metri topluyuruq, santimetrlə santimetri. 6 metr 40 santimetr. Bir növbəti üçün 6 metr 40 santimetrin üzərinə 1 metr yenə 20 santimetri əlavə edirəm. Növbəti ədədimiz yenə eyni şəkildə olacaq. Metrlə metri toplayıram 7 metr, santimetrlə santimetri toplayıram 60 santimetr. Bir növbətini tapmaq üçün 7 metr 60 santimetrin üzərinə 1 metr 20 santimetr əlavə etsəm, artıq alıram 8 metr 80 santimetr. Və sonrakını sonuncu ədədi də sonuncu uzunluğu da tapmaq üçün 8 metr 80 santimetrin üzərinə əlavə edirəm 1 metr 20 santimetri. Və toplayanda artıq burada 9 metr 100 santimetrdir. Və 900 santimetrin 1 metr olduğu üçün 1 metri də 9 metrin üzərinə əlavə etsəm olur 10 metr. Bu birinci addım idi. Elə bil ki, 5-ci tapşırığım birincisi idi. İndi keçək ikincisinə. İndi ikincidə baxaq. İkincidə gördüyümüz kimi yenidən ədədlər böyüyürsə, yenidən artmayla gedir ardıcıllığımız. Öncə artmanı müəyyən edək. 3 kilometrdən çıxaq. 2 kilometr 800 metri. Yenə eyni şəkildə. 3 kilometrdən elə bir ki, 2 kilometre çıxıram, qalır 1 kilometr. 1 kilometr 1000 metrdir. 1000 metrdən də 800 metr çıxsam, qalır 200 metr. Deməli, ədədlərimiz 200 metr artan sıra ilə düzülüb. Uzunluqlarımız daha doğrusu. Biz də ardıcıllığı davam elətdirən 4 ədədi tapaq. Deməli, sonuncu ədədimiz 3 kilometr 200 metrdir. Üzərinə gələcək 200 metri. Nəticəmiz olacaq, metrlə metri toplayıram. Kilometrim olduğu kimi qalır, 200-dən 200 olur, 400 metr. Növbəti 3 kilometr, 400 metrin üzərinə gəlirik, 200 metri. Olur 3 kilometr, 600 metr.
Bir sonraki için 3 kilometre 600 metrin üzerine gelirik 200 metre olur 3 kilometre 800 metre ve sonuncu da 3 kilometre 800 metrin üzerine alav edirik yeniden 200 metre neticemiz olur 3 kilometre 1000 metre. 1000 metrimiz yeniden 1 kilometre olduğu için 1 kilometre 3 kilometre üzerine alav edirim olur 4 kilometre. Beləcə 5-ci tapşırığımızı da yerinə yetirmiş olduq. Keçək 6-cı tapşırığa. 6-cı tapşırıqda cəmi verilən ölçü vahidləri ilə ifadə etməyimizi. Məsələn, 1-cidə santimetrlə, 2-cidə desimetrlə, 3-cüdə metrlə ifadə etməyimizi istəyir. İndi baxaq. 1-cidə deməli, böyük ölçü vahidlərin çevrə kiçik ölçü vahidinə. 2 metrimiz olur 200 santimetr plus. 4 desimetrimiz olur 40 santimetre, plus 7 santimetre olduğu kimi yazırıq ve topladığımızda 247 santimetre almış oluruq. Növbəti de yine 5 metrimiz olur 500 santimetre. Beraber koymadık. Aha 500 santimetre, plus 7 desimetrimiz yine 70 santimetre. Plus 6 santimetrede olduğu gibi topluyoruz 576 santimetre alırıq. Şimdi desimetrele. Demeli metrede santimetrede desimetre çevireceğiz. Bildiğimiz gibi 1 metremiz 10 desimetredir. 4 metremiz olacak 40 desimetre. Plus 5 desimetre olduğu gibi kalır ve 10 santimetrimiz 1 desimetre olduğu için 20 santimetrimiz de 2 desimetre olur. Ve topladık da olur 47 desimetre. Bir sonrakında aynı şekilde devam edelim. Yine 1 metrimiz 10 desimetre 12 desimetrimiz olduğu kimi kalır. Yine 30 santimetrimiz de olacak 3 desimetre. Ve toplayanda ümumi nəticəmiz olur 25 desimetre. Geçen indi metrlə ifadə edirik, yəni desimetrdə, santimetrdə metrə çeviririk. 3 metr olduğu kimi qalır. 10 desimetr 1 metrdir. Deməli 20 desimetrimiz də 2 metr olacaq. Plus yenə 100 santimetrimiz 1 metrdirsə, 300 santimetrimiz 3 metr olacaq. Topladıqda nəticəmiz 8 metr olmuş olar. Bir sonrakında aha, davam edək. Yenə 5 metr qalır olduğu kimi. Üstə gəl 60 desimetrimiz 6 metrdir və 100 santimetrimiz də 1 metrdir. Topladıqda nəticəni 12 metr almış olarıq. Beləcə bu səhifədəki tapşırıqların da sonuna gəlmiş olduq. Növbəti səhifələrin izahı növbəti videolarımızda olacaq.